Deməli dostlar, burada gördüyünüz kimi belə bir avtomatlar var. Bizdəki kimi Bakı kart avtomatları kimidir. Yəni buraya yaxınlaşdırırsan kartı, yükləyirsən. Deməli bilet otomatikdir. Hadi. Mən artıq yükləmişəm. Gördüyünüz kimi İstanbul kartdır. Yəni gələndə mütləq bir İstanbul kartı almalısınız ki, çünki çox gediş vurub istifadə edə bilərsiniz. Bakı kart kimi, yəni Bakıda da elədir, avtobuslarda, ya bir də metrolarda. Bu kartdan siz həm metroda, həm tramvayda, ümumiyyətlə həm avtobusda istifadə edə bilərsiniz. Ya da ki, bildiyimə görə bir gedişli, iki gedişli də var. Bir də bunlarda aylıq da var. İstəyərdim Azərbaycanda da aylıq tiketlər olsun. O da yaxınlaşdırırsan belə artıq görsədir burada nə qədər qalıb. Məsəl üçün məndə qalıb orada 408 TL. Lütfen para girişini yapın. Yəni artıqlamaq istəsən artıqlamaq olur yəni. Burada həm də səslə deyir. Bir də burada düymələr var, gördüyünüz kimi. Məlumat var. Kağıt para. Qəpiyi də götürür, bildiyimə görə. Yuxarıda qəpik var, yuxarıda. Gördüyünüz kimi belə bir avtomatlardır. Aşağıda kart da, deyəsən bilmirəm kartı almaq olur ya yox, amma belədir. Yaxınlaşdırsan kartı avtomatlara, ödəyirsən, keçirsən. Həm ardı çıxanda da, həm gedəndə də, nə bilim, axırı bilmirəm. Gördüyünüz kimi də Aksaraya istiqamətində gedirəm. Gördüyünüz kimi burada hamı basır, düyməni minir tramvaya.